Həmçinin insan danışanda kəlamına fikir verəcək. Nə danışır, nə deyir. Və ən gözəl danışıq da, ən gözəl kəlam da aləmlərin Rəbbi olan Allahın kəlamıdır. Osman radiyallahu anh deyir ki, əgər sizin qəlbləriniz təmiz olsaydı, Allahın kəlamından doymazdınız. Allah subhanahu taala ilə söhbətdən bezməzdiniz. Bizdə tam əksidir. Görsən bizdə qardaşlar arası necədir? Quran oxuyur. Yenə də oxuyur. Yenə də oxuyur. Gözüm tutur, deyir, yoruldum. Gedim dən qardaşla söhbət edeyim. Gedim filan qardaşın yanına. Allahu akbar. Allahın söhbətindən daha şirin söhbət edəcək o qardaşdan, hə? Deyir, yoruldum. İşdən gəlir, həmən yatır, həmən uzanır, həmən oturur. Rahatlığın Quranda tapmır. Rahatlığın namazda tapmır. Muhammed sallallahu aleyhi ve sellem ne dedi? Ümmət, sənə müraciət olundu bu. Mənə oldu, sənə oldu. Hər birimizə müraciət olundu. Rahatlığımı gözümün nuru olan namazda tapdım. Muhammed sallallahu aleyhi ve sellem sahabələr işdən qaydanda yük daşıyıb, sədəqə üçün hamballıq eləyib, pul qazananda ki, sədəqə versinlər. Taraları şumladıqdan sonra, ağızları əkdikdən sonra, yükləri boşaltdıqdan sonra, yorulub evə gəldikdən sonra Muhammed sallallahu aleyhi ve sellem Bilala müraciət edirdi. Ey Bilal, bizim namazla rahatla yorulmuşuq, döşəklə rahatla demədi, sal döşəyimizi yataq demədi, filan kəsi çağır, onunla söhbət eləyib dincələk demədi. Sahabə yorulanda, Muhammed sallallahu aleyhi ve sellem yorulanda, sələflər yorulanda ən rahatlıqları buydu. Allahu Akbar, namaz. Çünki Allahdan daha sevimlisi yoxdur ki, onunla söhbət eləyəsən. Evdən bir yerə gedəndə hamı yəqin səfərə çıxıb. Səfərə gedəndə, ölkəni tərk eləyəndə, ailədən ötürü nə çox darıxırsan, uşaqdan ötürü nə çox darıxırsan, evindən ötürü nə çox darıxırsan, məntəqədən ötürü nə çox darıxırsan, ölkədən ötürü nə çox darıxırsan. Mömin o olacaq ki, namazdan sonra namaza qədər namazı gözləsin. Sevsin ki, o namaz tez gəlsin, darıxsın. Ali önündən darıxdığından çox namaz üçün darıxasan. Çünki rahatlığın namazda olacaq. Yorğunluğu namazla çıxardasan. Çünki Allahla danışanda heç bir şey istəmədi Allah sənin qabağına dəvət edir. Ən ucanın və ən böyüğün qarşısına dəvət edir. Dəvət olunursan sən, Allahın qarşısına dəvət olunursan. Üstünlüyü, rahatlığı orada tap. Çünki rahatlıq namazdan başqa bir şeydə deyil. Ey Bilal, bizi namazla rahatla. İmam duran bir cüz oxsa namazında. Bizim ikinci sözümüz belə olacaq. Ey imam, bizi namazdan rahatla. Gedək dincələ. Rahatlığımızı namazda tapmayacaq. İxlasla.com saytı tərəfindən təqdim olundu.